13-ci bab. Pərverdigar burun Musağa, sizlər tuncu oğlunlarını və tuncu tuğulğan əkək malını bana atangla. Çünki İsraillarının tuncu oğulları və tuncu tuğulğan əkək malları bana mənsubdur, degen idi. Musa İsrail xalqiga mundaq dedi. Bu günni esinglarda çın tutunla. Çünki bu gün sizlər qulluqda yaşayan Mısır ziminidən yolga çıqqan gün. Bu gün Pərverdigar zor kudreti bilen sizlərni o yerni elib çıqqan gündür. Şuna sizlər her yili bu günü xemir turuş aralashtirilgan her qandaq yeməklikni yeməngla. Sizlər Mısırdan yolga çıqqan bu gün ziraatlər bığ çıqargan baş bahardaki bir gündür. Pərverdigar sizlərni Kananla, Xitla, Amorla, Hivila və Yabuslarının ziminlərə ilib bağandın keyin sizlər hər yili moşu vaqtda bu günni mübarəkləb heyt ötküzünla. Çünki süt və həsəl iqib durduğan bu münbət ziminni Pərverdigar sizlərə bir dığanlığı toğrısı da əcdadlarınlağa qəsəm bəgən. Heyt məzgildə 7 güngüçə petirnan yanla. 7-ci günü Pərverdigar üçün alayida ibadet murasimi ötküzünla. Bu 7 gün içide petirnan yanla. Aranlarda hatta zimin təvəliginladı mı xemi turuş boğmusun. Heyt külleri sizlər pərzentrinlağa bu heytinin sizlərinin Mısır'dan ayılgan vaxtınla da Pərverdigar kösətken bütün möcüzlərini əsləş üçün ötküzüldüğanlığını düşəndirinla. Pərverdigarının yol yoruqlarını həmişə iğizdən düşəməsliğinla üçün bu heyt xuddi qolunlağa yoki peşananlağa çekip qoyulgan bəlgüdək sizlərə əsiltib turudu. Çünki Pərverdigar zor kudreti bilen sizlərni Mısır'dan elib çıktı. Şuna sizlər her yili mən bəlgülgən moşu vaqtda bu heytni ötküzünla. Pərverdigar sizlərə və sizlərinin əcdadlarınlağı vədi qığını dək. O sizlərni qananlıqlarının ziminiga elib kelib, bu yani sizlərə təqdim qığandın keyin sizlər tuncu tuğulğanını Pərverdigarğa atışınlar lazım. Bütün tuncu oğul və çarvı mallarının tuncisi Pərverdigarğa mənsub olsun. Sizlər tuncu əkək təxəyinin ornuğa qoy qurvallı qısanlar mı boludu. Əgər onda qımsanlar, təxəyinin boynunu sundurub qurvallı qılınla. Lekin tuncu oğullarınlarını çoxun bədəl berib qaytırıb elingla. Kəlgüsüdə oğullarınlar bunun mənisi neyme dep sorusa, sizlər Pərverdigar zor kudreti bilen bizni Mısır'daki qulluqdan qutuldurup çıqqan. O çağda Mısır padşahı cahillik qilib bizni çegirdən çıqamğan idi. Şuna Pərverdigar Mısırlıqlarının tuncu oğullarını və hayvanlarının tuncu əkək ballarını halak qıldı. Şu səbəbdən biz bütün çarvı mallarımızın tuncu əkək ballarını Pərverdigarğa atab qurvallık qılımız. Bırak tuncu oğullarımızını bədəl berib qaytırıb alımız. Bizning bu qoidaga əməl qilishimiz xuddi qo'limizga yoki peshonamizga chekib qo'yilgan belga ma'lum narsani bizga əsiltib turganga o'xshash bizningmi Pərverdigarning zo'r qudrati bilan bizni Mısır'dan elib chiqqanligini əslab turishimiz uchundir, deb javob beringlar. Mısır podshoyi
İsraillarni qo'yib bergan vaqtda, garchi ularning Filistinliklar zimini bilan mingishi mezgilga yaqin bo'lsa-mu, Xudo ularni u yo'lga boshlamadi. Chunki Xudo xalqim jangga uchrab qolsa, balkim pushaymon qilib, Misrga qaytib ketishi mumkin, deb o'ylagan edi. Shuning uchun Xudo ularni yiroq yo'l bilan cho'ldan o'tkazib, Qizil dengiz tarafga boshlab mangdi. İsraillar Misrdan chiqqanda qurollanib, jangga tayyor bo'lib mangan edi. Musa Yusufning jasad suygunimi elib mangdi. Chunki Yusuf o'z qon qarindoshlari bo'lgan İsrailning o'g'illari oldida Xudo sizlarni cho'qim qutqizdi. Shu chog'da sizlar cho'qim mening jasad suygunimni billa elib ketinglar, deb ularni qasam qildirgan edi. İsraillar Sukkot shahridan chiqib, cho'lning bo'yidagi Atom degan yerda chedirlarini tikdi. Parvardigor kunduzi bulut tuvriga orqaliq ularga yo'l boshilsa, kechisi o't tuvriga orqaliq ularning yo'lini yoritdi. Shunda qilib ular kech kunduz mangalaydigan bo'ldi. Parvardigor kunduzi bulut tuvrigini, kechisi o't tuvrigini xalqdan ayirib etmedi.